Bitkiçilik sahəsi zərərli orqanizmlərə qarşı ən həssas istiqamətlərdən biri hesab olunur. Xüsusilə erkən yaz dövründə vegetasiyanın ilkin mərhələsində zərərvericilər qışlama dövründən çıxaraq aktivləşir və bitkilərə zərər verməyə başlayırlar. Bu səbəbdən fermerlər üçün vaxtında və düzgün mübarizə tədbirlərinin həyata keçirilməsi olduqca vacibdir. Fermerlər həm kimyəvi tədbirlərdən, həmçinin bioloji vasitələrdən istifadə etməlidirlər, həmçinin müxtəlif aqrotexniki vasitələrdən istifadə etməklə zərərli orqanizmlərə qarşı mübarizə aparmalıdırlar və ən əsası düzgün mübarizə vasitələri seçilməlidir. Hər bir vasitənin özünün spesifik xüsusiyyətləri var, həm kimyəvi mübarizənin, həmçinin bioloji mübarizənin və digər mexaniki, aqrotexniki tədbirlərin özünün vaxtı və spesifik xüsusiyyətləri var. Eyni zamanda tətbiq edilən vasitələrin normativlərə uyğun istifadəsi də vacibdir. Əks halda pestisidlərin normadan artıq tətbiqi məhsullarda pestisid qalığının yaranmasına səbəb ola bilər ki, bu da insan sağlamlığı üçün risk yaradır. Hazırda erkən yaz dövrü olduğundan xüsusilə bağ sahələrində tumurcuqlanma və çiçəkləmə mərhələsi başlayır. Bu mərhələdə düzgün aqrotexniki tədbirlərin görülməsi gələcək məhsuldarlığa birbaşa təsir göstərir. Digər mühüm məsələlərdən biri isə fumigasiya tədbirləridir. Bu tədbirlər zərərli orqanizmlərə qarşı ən effektiv mübarizə üsullarından biri hesab olunur. Fumigativ tədbirlər aparılması üçün doğru düzgün metodlar seçilməlidir. Həmçinin sonradan hər hansı bir problemin yaranmaması üçün həm doğru preparatlar, həmçinin doğru üsullar seçilməlidir ki, sonradan digər fəsadlar üzə çıxmasın. Fumigasiya tədbirləri zamanı həm taxta paletlərin dezinfeksiyası həyata keçirilir, fumigasiya həyata keçirilir, həmçinin fumigasiya tədbirləri müxtəlif soyucu anbarların içərisində həyata keçirilə bilər. Mütəxəssislər vurğulayırlar ki, bütün bu tədbirlərin düzgün icrası həm daxili bazar, həm də ixrac üçün nəzərdə tutulan məhsulların təhlükəsizliyinin təmin olunmasında mühüm rol oynayır.